Uşaqlar, deməli, başlayırıq. Uklon sağa, sağ altdan, sol yandan. Bak, bu zərbəni sizdə işləyirik. Getdik. Möhkəm, aksentlə. İkisini de möhkəm. Ay sağ ol, ikisini de möhkəm. Dirseği kaldır İbrahim. Ay sağ ol. Sol zərbədə İbrahim dirseği kalkar. Malades. İkinci düz idi. Düzdü. Ha. Yok. Hindi pis idi. Hindi belə getdi. Ay sağ ol. Dirseği kaldır. Kaldır. Ha. Ha. Şimdi birleştir ikisini birbirine. Ha. Bir iki. Birleştir. Ay sağ ol. Birleştir. Ha. Sonra ikinci zərbəni təkrarlayırıq. Eləmək ki, vurduq. Bir, iki, çıxdıq. Bir də iki. Getdi. Bir, iki, bir də iki. Vurursan İbrahim. Bax, dəqiq vur. Dəqiq vur. Elə bir şey. İki dənə yandan. Ay sağ ol, iki dənə. Yaxşı. Keçdi ikinci hissəyə. İndi uklon eləyirik. Sol altdan sağ yandan. İki zərbə var. Bir, iki. Getdik. Bir, iki. Getdik. Ha. İkisi de mühkün. Emir eller burada. Uklonda salma elleri. Uklonda da eller burada. Ay sağ ol. Adil maalesef. Adil kaçan vurur. İbrahim de yaxşıdır. Yala. Ha, baba İbrahim kaçan fırladır. Şallah. Bir gözünüzden bakın İbrahim'in gövdesine. İbrahim'in gövdesi görür neyse fırlanır. Maalesef. Kaçan idi. Davay davay davay. Emir davay. Больше крути, больше. Yaxşı. Şimdi sağ elden ikileştirdik. Yine bir uklon. Sol, sağ. Çıktık bir de sağ. Getir. Sağ iki de. Ha, sağ iki de. Yaxşıdır.